Cənab Prezident, münaqişə dövründə ATƏT-in Minsk qrupu deyən bir qrup da var idi bayaq da, siz də onu qeyd etdiniz. Bu ATƏT-in Minsk qrupu faktik olaraq 30 il müddətində heç bir irəliləyişə nail olmadı və Azərbaycan öz gücünə istər beynəlxalq hüququn, istərsə də BMT-nin məlum qətnamələrini özü yerinə yetirdi, təmin etdi. Münaqişə həll olunandan sonra isə Minsk qrupu belə deyək ki, bir neçə bəyanat verdi və ondan sonra yoxa çıxdılar. Onlardan heç xəbər də yoxdur. Sizdə hər hansı məlumat varmı? Onlar nə işlə məşğuldular? Yox, məndə də məlumat yoxdur. Hesab edirəm ki, onlar indi yubiley tədbirlərinə hazırlaşırlar. Çünki bildiyiniz kimi Minsk qrupu 92-ci ildə yaradılmışdır və bu il 30 illiyidir. Yəqin ki, o tədbirlərin hazırlanması onları məşğul edir. Amma əgər bu zarafatları kənara qoysaq, hesab edirəm ki, onlar özləri üçün bir gündəlik formalaşdırmalıdırlar.